Bölgəyə səfər edən Rusiyanın Xarici İşlər və Müdafiə Nazirlərinin Azərbaycanda görüşləri tamamilə fərqli xarakter daşıyıb. Ölkə prezidenti ilə müzakirələrində Rusiyanın Xarici İşlər Naziri əsas diqqəti imzalanan üçtərəfli bəyanatın xarakterinə, bu bəyanata dünyanın münasibətinə, ATƏT-in Minsk qrupunun məsələ ilə bağlı mövqeyinə yönəldərək, bölgənin gələcəkdə hansı formada dizayn olunması istiqamətində fikir mübadiləsi aparıb. Prezident İlham Əliyev də Azərbaycanın prinsipial mövqeyini bir daha xatırladı. Və bildirib ki, Azərbaycan maraqları əsas götürülərək, ərazi bütövlüyü prizmasından çıxış edərək, əvvəllər mövcud olmuş prosesləri arxada qoyub yeni bir formata, yeni bir münasibətlər sisteminə keçməyə hazırdır. Bu birinci növbədə də kommunikasiya xətlərinin açılması və sülhün bərqərar olması ən vacib şərtlərdən biridir. Təbii ki, burada nəzərdə tutulan müddətlərdə torpaqların işğaldan azad edilməsi və Kəlbəcər və Laçının da ard-arda bu proseslər öz sahibinə qaytarılması bu məsələdə irəliyə doğru addım atılmasında əsas amillərdən, şərtlərdən biri olacaqdır. Və Lavrov da bilavasitə o müqavilənin ruhundan irəli gələn prinsiplərə Rusiyanın da sadiq olduğunu, bağlı olduğunu göstərdi və bir ifadə də işlətdi ki, bu ATƏT-in Minsk qrupundan hər hansı bir şəkildə bir ortaya qoyulan tədirginliyə də bir əsas yoxdur. Onlara da izah olundu ki, elə illərdir ATƏT-in Minsk qrupunun istədiyini həmən bəyanat özü həll edibdir. Üç ölkə rəhbəri tərəfindən imzalanan sənəddə demək olar ki, həmən prinsiplər öz əksini tapıbdır. Və Türkiyənin də burada rolu barədə də açıq bir mənada fikir səsləndirdi ki, Türkiyə burada aktiv rol alır və bundan sonra da rol alacaq. Rusiyanın müdafiə naziri Sergey Şoygu da prezident İlham Əliyevlə görüşündə Azərbaycanın problemi hərbi sahədə aktiv şəkildə həll etdiyi üçün Ermənistanın sülhə daha çox ehtiyacı olduğunu bildirib. Əsas mahiyyəti ondan ibarət ki, Rusiya kimi böyük bir dövlət, yaxın qonşumuz Azərbaycanın maraqları çərçivəsində proseslərin irəli aparılmasına maraq göstərdiyini, diqqət etdiyini xüsusi olaraq nümayiş etdirildi və bu olduqca bizim üçün vacibdir. Çünki bölgədə birinci növbədə bu savaşda, gələcəkdə proseslər də bilavasitə bizim ərazimizdə cəryan edəcəyinə görə bizim maraqlarımız xaricində, bizim ərazi bütövlüyümüzün pozulması halında bunun baş tutmayacağı incidən hər kəsə bəllidir. Ona görə də bütün tərəflər bu anlayışa sahib olarlarsa, onda müəyyən problemləri çözmək və yenidən bölgəni bərpa etmək, ayağa qaldırmaq mümkün olacaqdır. Rusiyanın yüksək Çinli məmurlarının bölgəyə səfəri Rusiya mətbuatında da geniş işıqlandırılıb və bu müsbət addım kimi dəyərləndirilib. Eyni zamanda Azərbaycanın konstruktiv mövqeyi daha çox dilə gətirilib. Və təbii ki, erməni lobbisinin təsiri altında, erməni pulları ilə media məkanında yerləşən bir-iki şəxsi istisna edərsək, qalan ümumi tendensiya bundan ibarətdir ki, Rusiyanın bölgədə Türkiyə ilə birlikdə bu prosesi yürütməsi Rusiyanın özü üçün də olduqca zəruridir. Çünki Rusiyanın dövlət başçısı bir mənalı şəkildə bunu açıq tekstlə ifadə elədi ki, bu bölgədə olan vəziyyətin tənzimlənməsi bizim üçün daxili təhlükəsizlik baxımından vacibdir. Bunu Rusiya indiyə qədər dilə gətirmirdi. Bu deməkdir ki, bu Rusiyanın da milli maraqlarına uyğun bir prosesdir və burada maraqların üst-üstə düşməsi mətbuatda da öz əksini tapır və Azərbaycan prezidentinin də diplomatik arenada böyük bir uğura imza attığı orada da qeyd olunur. Bütün bunlar isə onu deməyə əsas verir ki, rəşadətli Azərbaycan ordusunun döyüş meydanında qazandığı qələbəni Azərbaycan prezidenti diplomatiya masasında ardıcıl və prinsipial şəkildə davam etdirir. Münasibətlərin bu məcrada inkişafı həm də gələcəkdə Rusiya-Türkiyə əməkdaşlığının inkişafına daha sağlam zəmin yaradır.